Bakıdakı doğma küçədə gəzərkən Erik Xaçaturov göz yaşlarını gizlədə bilmir. O, Azərbaycana 30 ildən sonra qayıdıb. Erik vətənini Dağlıq Qarabağ münaqişəsi səbəbindən tərk etməyə məcbur olub. Bu illər ərzində Xaçaturov öz evini, dostlarını, qonşularını görmək və sadəcə şəhərdə gəzmək arzusu ilə yaşayıb. Bu şəhərdə o çox xoşbəxt olub. Здравствуйте. Эрик. Нет? Эрик, это ты. Да, здравствуйте, здравствуйте. Здрасте, здрасте, здрасте. Как дела? Вот так вот. Бажи ханым. Erikin sözlərinə görə bacı xanım Seyxanovanın ailəsi onun ilk və ən yaxın qonşusu olub. Ailənin digər üzvləri evdə yox idi. Amma uzun illərdən sonra köhnə dostların bir-birinə veriləsi çox suallar oldu. Bu insanlar mənim ilk yaxın qonşularım olublar. Millətcə ləzgidlər. Sabirin toyu olanda biz Qusara getmişdik gəlini gətirməyə. Belə gözəl anlar olub. O zamanlar çox yaxşı idi. Öz doğma evini görməyi Erik ümid etmirdi. Deyir, illər öncə onun evinin sökülməsi barədə xəbər veriblər. Ancaq məlum oldu ki, bu sadəcə şayədir. Erik Xaçaturov Fəxri Xiyabanda Azərbaycanın milli lideri Heydər Əliyevin məzarını da ziyarət etdi. Bundan başqa, yaradıcılıqlarına böyük sevgi ilə yanaşdığı Rəşid Behbudov, Nəsibə Zeynalova və Siyavuş Aslanı ehtiramla yad etdi. Nəsibə Zeynalova, bunlar mayarsam, əlibim artistka. Nəsibə Zeynalova mənim ən sevdiyim artist olub. İndiyə dək onun iştirak etdiyi tamaşalar və filmlərə baxıram və gülürəm. Erik Xaçaturov texnikum yoldaşı, özü kimi peşəkar qənnad Rəfiqə Həsənova ilə də görüşdü. Bulvarda dostlar köhnə və xoşbəxt vaxtları yada saldılar. Я хочу, чтобы мои дети побывали здесь. İstəyirəm ki, mənim uşaqlarım da buralarda olsun. Onlar şəhəri çox bəyənərlər. Ümid edirəm, gələcəkdə elə alınacaq ki, mənim uşaqlarım burada yaşayacaq. Дети мои продолжат жить здесь. Erik Xaçaturov hələ bir neçə gün Bakıda qalacaq, sonra Rusiyaya qayıdacaq. Söz verir ki, Azərbaycana yenə gələcək. O, özü ilə təkcə sevimli Bakı suvenirləri deyil, həm də xoş xatirələri aparacaq. Deyir, insanın bir vətəni olur və onun üçün vətən Bakıdır. Həyatının sonuna da sevəcəyi şəhər. Günay Elmar qızı Orxan Məmmədov, Mehriban Qasımova, Coşqun Zayırov, Fuad Kərimov, İlkin Mehdiyev, CBC.